Salam, müharibə xəbərlər buraxılışı efirdədir. Studiyada Elma Bayramova işləyir. Gürcüstanın baş naziri BMT-nin baş assambleyasındakı çıxışını işğal haqqında danışaraq başladı. Mamuk Qabaqdadze 193 ölkənin liderinə gürcü dilində müraciət etdi. Beynəlxalq ictimaiyyətə o yenə bir dəfə xatırlatdı ki, işğal və Rusiyanın ölkəmizə qarşı aqressiyası davam edir. Mamuk Qabaqdadze 2008-ci ilin avqust müharibəsini də xatırladı. Ölkə başçısı avqust müharibəsini Rusiya tərəfindən yenə bir geniş miqyaslı hərbi aqressiya adlandırdı. Baş nazir işğal altında olan ərazilərdəki vəziyyətə də diqqət yetirdi və Otxozoriya Dadunaşvili siyasının əhəmiyyəti haqqında danışdı. Rusiya Federasiyasına müraciət edirəm. İmza ataraq üzərinə götürdüyünüz öhdəlikləri yerinə yetirin və əskərlərinizi Gürcüstan ərazisindən çıxardın. Bu bəyanatı Mamuk Qabaqdadze BMT-nin tribunasından verdi. Baş Assambleyanın 73-cü sessiyasına çıxış edərkən ölkə başçısı qeyd etdi ki, Gürcüstan Cenevrə beynəlxalq danışıqlar formatından fəal şəkildə istifadə etməyə çalışır. Qeyd edək ki, Gürcüstan premyerinin çıxışı zamanı zalda Rusiya Federasiyasının Xarici İşlər İdarəsinin rəhbəri yox idi. Baş nazirin çıxışına siyasi dəyərləndirmələr verildi. Soxuminin düşməsi günü ilə bağlı baş nazirin BMT-nin assambleyasında öz ana dilində çıxışını iqtidar dəstəsinin nümayəndələri simvolik adlandırdılar. Parlament əksəriyyəti baş nazirin çıxışını və ölkəmizin aqressiyasına yetirilən aksentləri müsbət dəyərləndirdi. Parlament sədrinin birinci müavininin bəyanatına görə BMT öz mövqeyini bir çox rezolyusiyalarla təsdiqləyib, ancaq Tamar Çuqoşvilinin dediyinə görə bu yetərli deyil. Gürcüstan prezidenti Amerika Birləşmiş Ştatlarına işgüzar səfər çərçivəsində konfransda iştirak edən ölkələrin liderləri üçün keçirilən nahar mərasimində iştirak etdi. Georgi Margulaşvili dünyada tanınmış Yunan biznesmeni, UNESCO-nun sülh məramlı səfiri və Elfida Uşaq Assosiasiyasının təsisçisi olan Mariana Vardino Yanisi şərəf ordeni ilə təltif etdi. Margulaşvili tədbir iştirakçılarına nitqlə müraciət etdi və Yunanistana səfər zamanı onkologiya mərkəzinə səfərini xatırladı. Harda tanış olduğu bir kiçik gürcü qızı müalicə xərclərini Mariana Vardino Yanisin fondu ödəyirdi. Milli Statistika Departamentinin ilkin məlumatına görə 2018-ci ilin dəyərləndirməsinə görə 8 ayda iqtisadi artımın göstəricisi 4,8% ilə müəyyənləşdirildi. 2018-ci ilin avqust ayında isə tam daxili məhsulun artım tempi əvvəlki ilin müvafiq periodu ilə müqayisədə 2% təşkil etdi. Artım həmçinin maliyyə fəaliyyətində xüsusilə də ticarət, nəqliyyat, daşınmaz əmlak əməliyyatları, mehmanxana və restoran sahələrində də müşahidə olunur. Fiji Respublikasının Müdafiə və Milli Təhlükəsizlik Naziri nümayəndə heyətinin digər üzvləri ilə bərabər Qori rayonunun Xurvaleti kəndindəki işğal xəttinin yanına getdi. Dövlət Təhlükəsizliyi Xidmətinin İnformasiya Analitik Departamentinin nümayəndəsi Fiji Respublikasının nümayəndə heyətinin üzvlərinə işğal altında olan ərazilərdəki vəziyyət haqqında təfərrüatlı məlumat verdi və işğal məsələsi ilə bağlı Gürcüstanın qarşısında duran çağırışlar və problemlər haqqında danışdı. Gürcüstan Silahlı Qüvvələrinin 2-ci Piyada Briqadasının 22-ci Batalyonu və 4-cü Mexanika Briqadasının təlimdən keçmiş yüzlüyü Əfqanistandakı sıx tərəfdaşlıq missiyasında iştirak etmək üçün hazırdır. Bugün Vaziyəndə 4-cü Mexanika Briqadasının təlim meydançasında Gürcü sülh məramlılarının Əfqanistana yollanması münasibəti ilə xüsusi tədbir keçirilib. 2-ci Piyada Briqadasının 22-ci Batalyonu Bəhram Aviasiya Bazasını mühafizə edəcək. 4-cü Mexanika Briqadasının təlimdən keçmiş yüzlüyü isə Əfqanistanın Kabul şəhərində yerləşən sıx tərəfdaşlıq missiyasının qərargahını qoruyacaq. Tətricqaro munisipalitetində regional işlə təmin olunma forumu keçirilib. Görüş Qodanın məcburi köçkünlər üçün nəzərdə tutulan icma mərkəzində keçirilib. Görüşdə məcburi köçkünlərlə yanaşı Tətricqaro, Marneoli və Pomokartlinin əhalisi də iştirak edib. Forumda Pomokartlinin 15-ədək işlə təmin edən 500-dən artıq aktiv vakansiyalara təqdim edib. Bu forum yerli əhalinin işlə təmin olunmasını nəzərdə tutur. Böyük özəl şirkətlər potensial işçiləri öz şərtləri ilə tanış ediblər. Forum Sosial Xidmət Agentliyi və bölgələrin inkişafı gələcək Gürcüstan üçün təşkilat dəstəyi ilə keçirilib. Startup və kiçik sahibkarlar üçün nəzərdə tutulan treninqlər Moitho və Cartool & Co. çərçivəsində keçiriləcək şəxslər hansılar ki, bölgələrdə sahibkarlığın inkişafına təkan verirlər, bu treninqlər çərçivəsində başqa şirkətlərlə əməkdaşlıqla və kiçik sahibkarlıq fəaliyyətinin yaxşılaşdırılması ilə bağlı məlumatlandıracaqlar. Treninqlərin məqsədi rayonlarda sahibkarlığın inkişafına təkan verməyə xidmət edir.
Bir-birimizi qaytaraq adlı Abxaziya günlərində həsr olunan mədəni maarifləndirici sərgi bugün paytaxtda açıldı. Ekspozisiyada milli gürcü qeymlərinin müasir versiyası təqdim edildi. Həmçinin gürcü motivlərində yaradılan əl ilə hazırlanmış kuklalar və gənc diplomatların rəsm əsərləri sərgiləndi. Oktyabrın 4-də sərgi Niderland Krallığına göndəriləcək, harda tədbir Gürcüstan səfirliyində rəsmi qəbul ilə açılacaq. Bugün sizə çatdıracaqlarımız bu qədər idi. Sağ olun, sağlıqla qalın.